yaşamaq gözəldir də, sağlamlıq imkanları məhdud uşaqların problemlərinə toxunacağı. Əqli və fiziki inkişafdan geri qalmış uşaqların müasir fizioterapiya və reabilitasiya metodları ilə müalicəsindən danışacaq. Uşaqlarda dayaq hərəkət sistemi xəstəliklərinin müasir fizioterapiya metodu ilə müalicəsindən isə Bioloji Təbabət Klinikasının peşəkar mütəxəssisi Nuriyə Əlibəyli söhbət açacaq. Klinikaya məxsus müalicə metodlarından xəbərdar olmaq istəyənlər, diqqətiniz mütləq bizdə olsun. Xeyir olsun, ayrı bir izləyiciləri yaşama gözəldir efirinə başlayır. Bu həftənin ilk günü Bioloji Təbabət Klinikasının dəyərli mütəxəssisləri ilə birlikdə başlayırıq və bugün nevroloji problemləri müzakirə eləyəcək. Eyni zamanda nevrologiyada fizioterapiya və reabilitasiyanın çox sıx bağlı olduğunu, bunların bir-birindən ayrılmaz bir sahələr olduğunu çox gözəl bilirik. Təəssüflər olsun ki, müasir dünyada uşaqlı, böyüklü hər kəsi də müxtəlif formada nevroloji xəstəliklər vüsət almış formada özünü göstərir. Doktorlarımız bütün detallara və incəliklərə toxunacaqlar ki, İnsanlar harada səhvəyə yol verirlər, biz nə zaman səhv eləyirik ki, həkimə gecikirik. Eyni zamanda bilirsiniz, Bioloji Təbabət Klinikası özünə məxsus müalicə metodları ilə tanınır, öz yanaşmaları ilə tanınır və hətta klinika araşdırmalarla da məşğuldur. Təkcə müalicə ilə deyil və məqsədləri insanları əlillikdən xilas etmək, xəstəliklərin ağırlaşmasından xilas etməkdir. Doktorumuzu sizə təqdim edirəm, müzakirəmizə başlayaq, sualı olanları eşidə bilərik. Həkim fizioterapevt Nuriyə Əlibəyli Azərbaycan Tibb Universitetinin müalicə işi və profilaktika fakültəsini bitirib. 2001-2002-ci illərdə 4 saylı şəhər klinik xəstəxanasında internatura keçərək həkim-terapevt ixtisasına yiyələnib. Bioloji təbabət üzrə Almaniya, Kolumbiya, Rusiya, İsveçrə və Ukrayna mütəxəssisləri tərəfindən keçirilən homeosiniatriya, biopunktura, akupunktura, mezoterapiya, segmentar metamerik biotənzimləyici terapiya üzrə seminarların iştirakçısı olub və müvafiq sertifikatlar qazanıb. İstanbulda, Ankarada fizioterapiya üzrə keçirilən tibbi kurslarda iştirak edib, bu sahə üzrə təcrübə keçib. Arası disk yırtıqları, protruziya, osteoxondroz, onurğa əyrilikləri, yastı pəncəlik, artroz, artrit, uşaq serebral iflici xəstəliklərinin fizioterapiya vasitəsilə müalicəsində uğurlu nəticələr əldə edib. Doktor, buyurun, zəhmət olmasa studiyamıza, biz müzakirəmizə başlayaq. Hoş gəldiniz, hər vaxtınız xeyir olsun. Buyurun, zəhmət olmasa doktor. Monitorun yanında dayanır, çünki orada görüntülərimiz də olacaq, bəli, rahat olsun bizə danışmaq. Doktor, bugün nevroloji xəstəliklər həqiqətən də müxtəlif formalarda özünü göstərməyə və vüsət almağa yenə də davam edir. Hətta həkimlərimiz dəfələrlə deyirlər ki, bugün insanlar o klassik əlamətləri də unutsunlar artıq. Çünki xəstəliklər o qədər şəklini dəyişir ki, artıq biz həkimləri belə bəzən çaşdıra bilir deyirlər. Təəssüflər olsun ki, bugün nevroloji sahədə insanların problemləri çoxalıb. Yəni, bəlkə də ətrafımızda nevroloji problemi olmayan insan yoxdur artıq, deyə bilərik. Çünki bəlkə də məndə yoxdur deyən insanlar da bir müayinəyə getməyənlərdir. Yəni, ona görə xəbərsizdirlər sadəcə. Ən azından bugün bir quluncum var, baş ağrım var deyən insanlar var ki, bunun altında da dərin səbəblər yatır. Bəli. Ciddi fizioterapiya problemi və reabilitasiya ehtiyacları var. Biz bugün daha çox skaliozlar və buna bənzər xəstəliklər üzərində dayanacağıq. Bu da daha çox valideynlərin narahat olduğu bir yerdir. Amma bir yaşdan sonra böyüklər də yan keçmir bundan. Çünki ağrılar özünü göstərir. Xoş gəldiniz, doktor. Çox sağ olun. Çox gözəl vurğuladı Sona xanım. Doğrudan da artıq uşaqlarımız arasında olan həm ortopedik, həm də nevroloji problemlər böyüklərdən geri qalmır. Çox təəssüflə qeyd etməliyik. Yəni, adətən alışmışıq, uşaqlar daha sağlamdır, uşaq orqanizmi daha inkişaf edən orqanizmdir. Yəni, bu yaşda xəstəliyin olması əlbəttə yaşlı qrupdan daha təhlükəlidir, daha müalicəyə ehtiyac duyulan bir haldır ki, yəni, bu zamanla irəliləməsin və xronika hala keçməsin. Bayaq düzgün vurğuladınız. Yəni, bioloji təbabət klinikasında özəlliklərindən biri budur ki, sırf xroniki xəstəliklərlə işləyirik. Yəni, artıq kəskin fazadan keçmiş, dəfələrlə müalicə almış, effekti olmayan xəstələr
bioloji təbabiyyət klinikasında biotənzimləyici müalicə üsullarına üst tuturlar ki, yəni bu xronik xəstəliklərin müalicəsi uğurla klinika tərəfindən, həkim heyəti tərəfindən icra olunur. Yəni? Həyata keçirilir. Yəni burada uşaq xəstəlikləri dedikdə, uşaq yaş qrupu xəstəlikləri dedikdə çox böyük qrupa əhatə eləmək olar. Buna həm eyni zamanda uşaq ortopedik xəstəliklər, uşaq travmaları və eyni zamanda böyük qrup olan uşaq nevroloji problemlər. Burada həm genetik, həm qeyri-irsi olan faktorlar vardır ki, yəni bu xəstəlikləri sadalamaqla qutarmaz. Yəni burada ortopedik dedikdə əlbəttə bugün danışdığımız onurğa əyrilikləri, qamət pozğunluqları, skalyoz dediyimiz xəstəliyi uşaqlardan danışıb, bu xəstəlikdən danışmasaq əlbəttə biraz düzgün olmaz. Çünki daha çox yəni, bu xəstəlik özünə yer almışdır. Yəni bir çox faktorlardan, bəzən valideyn də gəlir, doktor bu nədən yaranıbdır, nədən əmələ gəlibdir, yaxşı bəslənir, yaxşı yəni, baxılır, doğrudan da baxırsan ki, yəni, hər şeyi qaydasında yer və yerində olan bir ailədir, uşaqdır. Amma çox təəssüf ki, böyük deformasiyalarla, onurğa əyriliklərlə müraciət edirlər. Yəni, bu faktorları dəfələrlə demişik. Birinci növbədə əzələ qrupunun zəif olması. Əzələ qrupu nədən zəif olur? Yəni, burada həmin hərəkətsizliyin nəticəsində, hipodinamiya dediyimiz, yəni uşaqlar əvvəlki aktivlik yoxdur. Yəni, bunu hər birimiz etiraf etməliyik. Bəli. Yəni, buna görə də əzələ qrupu getdikcə zəifləyir. Yəni, zəifləmiş əzələ bizi onurğamızı ayaq üstə saxlayan, yəni bizim birbaşa sümüklərimiz deyil, eyni zamanda zəncirvari onunla əhatə olunmuş əzələlər, bağ aparatı, yəni fiksasiya elementləri dediyimizdə. Yəni, əgər bu fiksasiya elementləri, əzəllər zəifləyərsə, bu zaman əlbəttə ki, onurğada olan və tək onurğada deyil, eyni zamanda onurğa problemi olan uşaqları müayinə etdikdə mütləq onların ayaqlarında olan deformasiyanı görürük. Bu çanağında olan deformasiyanı görürük. Sanki bir-birinə zəncirvari bağlıdır. Yəni, bu cür deformasiyalar da əlbəttə gətirib onurğa əyriliyinə çıxardır. Bunlar özləri iki qrupa bölünür, anatomik və funksional. Yəni, funksional daha rahatıdır, daha tez müalicəyə tabi olandır. Bu zaman uşağı müayinə edirsən, ayaq üstə əyriliyi görürsən, deformasiyanı görürsən. Amma uşağı uzatdıqda və yaxud da önə doğru əydikdə hər hansı bir qabarma, patologiya görmürsən, onurğa düz şəkilindədir. Bu onu göstərir ki, bu funksional skalyozdur. Yəni, buna hətta onurğanın skalyotik vəziyyəti də deyirlər. Bu tez bir zamanda üstünə düşülərsə geri dönəndir. Əlbəttə ki, tez bir zamanda üstünə düşülərsə, əgər düşülməzsə, bu zaman rotasiyalar, yəni onurğanın öz oxunun ətrafında fırlanması. Lap burada da mən bəli, göstərə bilərsiniz, bir haşiyə kimi göstərə bilərəm, bir balaca yazımızı. Eybi yox. Çəkək. Bu olmasa da olar, onurğanı göstərəcəm. Çəkək önə, rahat olsun. Əslində, doktor, tamaşaçılarımızın, xüsusilə də valideynlərin elə etdikləri ən böyük səhvlərdən biri odur ki, o rotasiyalar barəsində məlumatsızdırlar. Bəli, rotasiya bu onurğanın, bu gördüyümüz normal fəqərəmizdir. Önlən və arxadan baxdıqda düz şəkildə görsənir. Amma yanlardan baxdıqda burada normal fiziyoloji əyriliklərimiz var. Yəni, döş kifozu, bel lordozu. Yəni, onurğanın öz əyrilikləri olmalıdır, normalda, amma normaldır. Bu dərəcə daxilindədir. Bəli, dərəcə daxilində. Əgər bu artarsa və yaxud da dərinləşərsə və yaxud da düzləşərsə, artıq bu patologiyadır. Yəni, döş kifozunun artması və ya düzlənməsi, eyni zamanda bel lordozunun artması və düzlənməsi. Və çox halda biz bu ikisini bir yerdə rastlaşırıq. Yəni, skalyoz, kifoz və lordozun dəyişməsi. Buna kifaskalyoz deyilir. Yəni, ikisi bir yerdə müşahidə olunur. Yəni, bildiyimiz kimi, bu onurğanın gördüyümüz kimi, dedim, düz şəkildədir. Amma rotasiya dediyimiz nədir? Yəni, onurğa öz oxa ətrafında həm fırlanır, həm əyilir. Yəni, buna görə bunu... Bu daha ciddi əyilmələr hesab olunur. Bəli, o Adams testi deyirlər. Belə bir test var ki, bunu valideynlər evdə özləri də, öz uşaqlarına, yəni həkimə gələnə qədər ən azından patologiya varmı, yoxmu, yoxlaya bilərlər. Önə doğru əydikdə, yəni onurğamız bilirik, ən çox hərəkətli olan bir nahiyyədir. Önə doğru əydikdə kürək tininin bir tərəfinin qabarması və yaxud da bel hissənin bir tərəfinin qabarması kimi patologiyalara rast gələ bilərik.
Aydındır. Doktor, eğer istesiniz diğer mütəxəssisimizi de davet edelim. Birlikte müzakiraya devam edelim. Çünkü biz doktorumuzla danışanda həkimimiz vurguladı ki, xanım illerdir artık bu sahədə fəaliyyət göstərir ve təcrübəlidir. Uşaqlarla işləyir uzun illerdir ve onların artık o belə deyək, orqanizminə bələddir. Çünkü insanlar da adeten həkim axtaran da təcrübəlisinə illerle bu peşəyə sahib olanlarını aktarırlar. Doktorumuzun dilindən eşidəcəyik məsləhətlərini. Təqdim edirəm həkimimizi, müzakirəmizə onunla da başlayacağız, tanış olacağız. Reabilitolog, fizioterapeut Leyla Məmmədova. Türkiye'nin İstanbul, Ankara, İzmir şehirlerinde ixtisas artırma kursları keçib. Müxtəlif illərdə biotənzimləyici müalicə üsulları, homeosiniatriya, biopunktura, akupunktura üzrə kurslarda iştirak edib və sertifikatlar alıb. Down sindromu, uşaq serebral iflici, autizm, sinir sıxılması, ümumi əzələ zəifliyi, miopatiya və s. xəstəliklərin müalicəsində uğurlu nəticələr əldə edib. 2009-cu ildən bioloji təbabət klinikasında çalışır. Buyurun, zəhmət olmasa studiyamıza. Tamaşaçılarımızın sualları olsa buyursunlar. Doktor, hoş geldiniz. Tamam, buyurun, zahmet olmasa hekimimizin yanına. Kollegalar. Doktor, biz bugün skalyozlardan danışırıq. Aslında burada təkcə skalyozlar değil de kifoz ve lordozlara da toxunacağıq. Boyun düzlənməsinə de bir qədər toxunarıq. Aslında bugün daha çox uşaq yaşlarından özünü göstərən problemler var ki, valideynler bunu bilməlidirlər. Çox önəmlidir bunları bilmeleri ki, necə başlayır bu xəstəlik, evdə necə üzə çıxarsınlar. Bayaq doktorumuz vurguladı ki, valideynler evdə bunu necə aşkar etməlidirlər. Ən azından bunu bilsinlər ki, həkimə gətirsinlər. Bir de bir bioloji təbabət klinikası akademiyaları da təşkil edərək, əslində həm vətənlərimizə dəstək olmağa çalışır bu mövzuda ki, bilmirsinizsə, gəlin bizimle öyrənin ki, var əslində övladlarınızın problemi ya da özünüz dəziyyət çəkirsiniz əslində belə bir şikayətdən. Yaxşı, siz nə görürsünüz təcrübənizdə? Bugün bu xəstəliklərin artmasının səbəblərini də deyək və sizin müalicələrinizi mütləq vurgulayaq ki, tamaşaçımız bilsin. Bəli, son zamanlar doğuş zamanı olan travmaların, hamiləlik patologiyalarının, bətn daxili infeksiyalarının artması uşaqlarda bir çox xəstəliklərə səbəb olur. Bunlardan autizm, Down sindromu, serebral iflici, əzələ zəifliyi, dayaq hərəkət sistemi xəstəliklərini, tortikolisi, brachial plexus və s. xəstəliklərini misal göstərə bilərim. Bugün əsasən istəyərdim ki, serebral iflic barədə qısa bir məlumat verim. Serebral iflic baş beynin müxtəlif səbəblərdən zədələnməsi nəticəsində əmələ gələn bir xəstəlikdir. Adətən uşaqlarda doğuş travmaları zamanı meydana çıxır, bətin daxili infeksiyalar zamanı və s. problemlər zamanı meydana çıxır. Serebral iflicdə valideynlər bəzən məlumatsız olurlar. Uşağı erkən mərhələdə həkim məsləhətinə ehtiyac olduğu zaman həkimə göstərmirlər. Deyirlər ki, 3-5 ayında baxdıq ki, uşaq başını saxlamır. Ancaq normalda uşaq 3-5 ayında başını saxlamalıdır. Boyun kontrolu tam normal vəziyyətdə olmalıdır. 7-10 ay arasında uşaq artıq oturmağa başlamalıdır. 10-12 ayında iməkləməlidir. Ən geç hallarda 12-15 ay arasında, yəni 1 yaş, 1 yaş yarım arasında artıq uşaq yeriməlidir. Nə qədər erkən müdaxilə etsək bu xəstəliyə həkimlər, biz yəni komanda şəklində bu xəstəliyi müalicə etməliyik. Nevropatoloqlar, psixoloqlar, fizioterapevtlər, pediatrlar bir arada bu xəstəliyi müalicə etməliyik. O qədər də tez nəticə, müsbət nəticə almış olarıq. Zamanında bir müdaxilə olarsa. Zamanında, bəli. Doktor, mənə çox maraqlıdır. Bu cür, məsələn, problemi olan insanlar ilk olaraq, yəni fizioterapevtə mi gedir, sizə mi gəlir, yoxsa pediatrdan mı gəlir? Bunları ilk olaraq sahə həkimlər aşkarlayır. Yəni pediatrlar. Çünki hər kəsdən öncə pediatrlar, yəni bu uşaqlarla ilk təmasda olurlar. Yəni müayinə etdikdə artıq onlardakı doktorumuz söylədiyi kimi, əlamətlərdə ləngimə, gecikmə, hər hansı bir əlamət görürsə, mütləq nevroloqa müraciət olunmalıdır. Və bəzən valideynlər düşünür ki, nevroloji müalicəsi gedir, eybi yox, yəni müəyyən bir müddətdən sonra bərpa olar. Amma elə problemlər var ki, Leyla xanım da qeyd elədi. Əgər gerilik varsa,
əzəllərində tonus varsa, yəni bu cür plastika varsa, mütləq burada fizioterapeutin, rehabilitologun müdaxiləsi lazımdır. Yəni peşəkar olaraq. Bəli, peşəkar olaraq doktorumuzun dediyi kimi komanda şəklində olduqda effekt daha tez özünü bir de doktor verir. Zəhmət olmasa burada o əqli geriləmə mövzusuna da toxunarsınız. Mən bildiyim qədərilə artıq bioloji təbabət klinikası bu mövzuda da mütəxəssislər qoşub, yəni komanda tamamlanıb artıq müalicənin aparılması üçün. Valideynlər burada çox böyük səhvlərə yol verirlər. Çünki bəzən əslində valideynləri də qınamaq olmur. Çünki həm bu bir maddi tərəfdən yanaşmadır. Eyni zamanda da yəni heç də məsləfləri az deyil. Çünki davamlı olaraq bu rehabilitasiyanı almalıdırlar. Düşünürlər ki, əşi qoy uşağın əli ayağı düzəlsin, özünə qulluq eləsin. Yəni sanki valideyn bir hədəf olaraq qarşısına yalnız bunu qoyur. Yetərli deyil. Yəni ki, sadəcə uşaq ayağı qalxsın, məsələn tualetinə gedə bilsin, yeməyini yiyə bilsin, öz ehtiyaclarını qarşılasın, geyinsin, soyunsun, yatsın, dursun. Yəni bunları düşünür. Amma əqli tərəf geridə qalır. Yəni onun əslində əlifbanı öyrənməsi də önəmlidir. Onun sayları bilməsi də önəmlidir. Yəni bu barədən artıq valideynlər bir kənara qoyurlar sanki. Zəhmət olmasa buna da toxunun, bu nə zamandan başlamalıdır? Serebral iflicin ağır və yüngül formaları var. Bu, beyin zədələnməsindən asılı olaraq 5 forması vardır. Ən çox rast gəlinən forma spastik formadır. Spastik formada əzələ, onurğa sistemi, yəni çox gərgin vəziyyətdə olur. Uşaqlar, sanki valideynlər deyirlər ki, bunların paltarını biz geyindirib soyundura bilmirik. O qədər belə sıxılmış vəziyyətdə olurlar ki, yəni ən çox rast gəlinən formada elə spastik formadır. Bu spastik formanı müalicə etmədikdə, erkən üzərində müalicələri aparmadıqda artıq uşaqlarda buz çanaq problemlərinə, skalyoza gətirib çıxarır sonraki mərhələlərdə. Bir də bu uşaqlarda əqli, zihni, inkişafda geriyə qalmalar müşahidə olunur. Bununla bağlı biz klinikamızda daha müasir, effektiv müalicə üsullarından biri olan transkranial mikropolarizasiya üsulundan geniş istifadə edirik. İndi görüntümüzü göstərəcəklər. Burada zədələnmədən asılı olaraq elektrodlar zədələnmiş nahiyyəyə, baş beyin və onurğa beyninin müəyyən zədələnmiş nahiyyələrinə qoyulur. Kiçik amperli sabit cərəyan ötürülür. Burada bunun məqsədi, bu metodun məqsədi sinir hüceyrələrində hüceyrə arası sinapslara sabit cərəyanı ötürürük və onlar arasında əlaqə yaradırıq. Artıq bu uşaqlarda zihnində, anlamada, əqlində müsbət dinamika inkişaf edir. Yəni, bax, görürsünüz, o mərkəzlərə, bəli, müəyyən nöqtələrə, zədələnmiş nöqtələrə qoyulur. Yaddaş mərkəzinə, nitq mərkəzinə, əqli, yəni bu elektrodlar vasitəsilə qoydu. Bizə ən çox müraciət eləyən, yəni ki, uzaq bölgələrdən də daha çox müraciətlər olur uşaqlarda bu problemlərlə bağlı. Məsələn, bir həftə bundan əvvəl autizmlə müraciət edən bir uşağımız olmuşdu. Artıq 4-cü seans idi ki, polarizasiya aparatına görə, müalicəyə görə bizə müraciət edirdi. Artıq uşağımızda, deməli, 4 yaşı var, autizm diaqnozu idi. Artıq 3 dildə danışa bilir. Valideyn çox məmnundu. Deyir, doktor, anlaması artıbdı, yaddaşı çox mükəmməl olubdu. Ancaq bizə öncə müraciət edəndə anlaması yox idi, zihnində zəiflik var idi. Yəni, 3 dildə danışmaq çox böyük nailiyyətdir ki, biz ona əldə eləmişik. Yəni, çox sevindik doğrudan, valideyn də çox məmnundu. Əslində, həqiqətən, autizmli uşaqlar barəsində həkimlərimiz buna həmişə deyirlər ki, doğru işlənilərsə o uşaqlar, onlar gələcəyin dahiləri belə ola bilərlər. Hətta bir çox dahi insanların yəni, uşaqlığını araşdıranda belə bu kimi problemlərdən əziyyət çəkdiyini görürük. Elə serebral iflicin özündə də bugün ali təhsili bitirə bilən gənclər var. Yəni, valideynin və həkimin bura yanaşması nə dərəcədə və necə yanaşmaları çox önəmlidir. Yəni, necə dost ola biləcəyi və onları cəmiyyətə necə qazandıra biləcəyi. Bugün də bizim elə danışdığımızın məqsədi odur ki, o şəxsləri biz cəmiyyətə qazandıraq, nəinki çıxdaş eləməyək. Qısa bir fasilə olacaq, davam edəcək. Masallı Bioloji Təbabət Klinikası barəsində tamaşaçımıza məlumat vermək istəyirəm. Bilirsiniz ki, hər həftənin 1-ci, 2-ci və 5-ci günləri Bakı Bioloji Təbabət Klinikasından Masallı Bioloji Təbabət Klinikasına həkim heyəti gedir. Burada nevropatoloq, hepatoloq, revmatoloq, gastroenteroloq, ginekoloq, pediatr və oftalmoloq həkimlər olurlar.
Masallı Bioloji Təbabət Klinikasının bütün avadanlıqları ən müasir cihazlardır. Burada MRT-dən də istifadə edə bilərsiniz. Gedib magnet rezonans tomografiyadan cərrahiyə şöbəsi tam gücü ilə fəaliyyət göstərir. Müxtəlif cərrahi əməliyyatlar burada aparılır. Yəni cərrahlar istənilən problemlə bağlı gəlib orada sizin şikayətlərinizi aradan qaldıra bilərlər. Yeri gələrsə ezamlar da olur. Hətta Bakıdan gedib əməliyyat olunacaq pasientlər olarsa maşınlarla təmin olunursunuz. Klinika tərəfindən aparılırsınız. Orada əməliyyatınızı keçirsiniz və geri dönürsünüz. Burada tətbiq edilən Naftalan və Naxçıvan duzu da bölgə üçün ilk müalicə üsulu hesab olunur. Təkcə masaldan deyil, ətraf bölgələrdən də qəbula yazılaraq gəlib şikayətlərinizi aradan qaldıra bilərsiniz. Müayinələrdən keçə bilərsiniz, müalicə oluna bilərsiniz. Təcili tibbi yardımına çağırış üçün nömrəni vurğulamaq istəyirəm. 051-311-0303 nömrəsini yığmaqla təcili tibbi yardım çağırışı da edə bilərsiniz. Nömrələr qeyd eləyəcəm əlaqə saxlamaq üçün, qeydiyyatdan keçmək üçün, hər hansı sualınızla bağlı müraciət etmək üçün 025-215-5089, 215-5538 və 055-532-8988 nömrəsini yığmaqla ətraflı məlumat əldə edə bilərsiniz. Ekranda da görürsünüz görüntüləri, istənilən problemlərinizlə bağlı artıq paytaxta gəlməyə ehtiyac yoxdur. Və burada o el arasında dediyiniz ən yaxşı həkimlər ki axtarırsınız, bax klinika o ən yaxşı həkimləri ətrafına toplayıb, həmin klinikaya toplayıb ki, siz gedib rahat müalicə oluna biləsiniz. Bugün studiyamızda müzakirə apardığımız mövzumuzda da mütəxəssislərimiz peşəkarlardır və bu barədə sizə məlumat verirlər. Yeri gəlmişkən Leyla xanıma bir pasientinin görüntüsü olacaq, həmin görüntünü təqdim eləyəcəyik. Ardından doktorumuz o barədə bizə məlumat verəcək. Tamaşaçımızla birlikdə izləyək, sonra izahını eşidək həkimlə. Nəvəmin 11 yaşı var, orğasında skaryoz gedirdi, gətirdim Leyla xanımın yanına. Artıq 3 günü gəlir, rəlləyiş var. Əvvəl düz otura bilmirdi, amma yaxşıdır. Hələ 3 gündə baxıram, nəticəsi var. Evlatlarında əgər skaryoz varsa problemi, vaxtında gətirsinlər Leyla xanımın yanına. Doktor, zəhmət olmasa məlumat verərdiniz pasientimiz barəsində. Neçə yaşı var qızımızın? Bizim bu pasientimizin, qızımızın 10 yaşı var. 10 yaşında. Skalyozla bağlı mənə müraciət etmişdi. Biz tez bir müalicəyə başladıq, reabilitasiyanı. Doktor, valideyn mi gətirib, yoxsa həkim yönətməsidir mi? Maraqlıdır. Yox, valideyn gətirmişdi. Nə yaxşı, valideyn görüb şikayətini. Bəli. Gördü, onun orqasında ağrılar olubdu. Aha. Bəli, ona görə bizə müraciət etdi. Artıq 10-12 gündür müalicəyə davam edirik. Hı-hı. Nəticəmiz yaxşıdır. Əzələni gücləndirmişik. Orada Hı-hı. onurğada skalyoz nədən yaranır? Əzələ zəifləyir, yük onurğaya düşür. Hı-hı. Burada başqa səbəblər də var. Kalsi D çatmamazlığı. Aha. İndi onu Nuriyə xanım özü danışacaq, qeyd edəcək. Belə. Bilirsiniz, yəni vurğuladınız valideyn yoxsa həkim yönəltməsi. Doğrudan da bir sevindirici haldır ki, son vaxtlarda daha çox diqqətli valideynləri müşahidə edirik. Yəni, valideyn artıq marifli, yəni marifli valideynlərimiz çoxdur. Elə biz bunu da nəzərə alaraq artıq bir neçə illərdir bunu davam eləyirik. Yəni, klinikada skalyoz məktəbi deyən aksiyalar keçirdirik. Yəni, onu da qeyd edim ki, elə həm valideynlərin, həm məlumatlı olsunlar ki, sentyabr ayı boyunca yəni, ödənişsiz aksiyamız davam edəcək. Aha. Yəni, həm valideynlərin mariflənməsi, həm uşaqların Doktor, müayinəsi. Doktor, hansı filiallara aiddir? Bunu da deyin, hansı klinikanın hər bir sayısı? Bakı filialında. Bakı Mən filialına Mən özüm hər həftənin üçüncü günü Göyçay Bioloji Təbabət Klinikasında xəstə qəbul Aha. edirik və doğrudan da düzgün vurğuladığınız filiallarımızın özündə də mərkəzimizdən geri qalmayan fizioterapiya şöbəsi qurulubdur, pasientləri qəbul edir, yəni onların müalicəsi həyata keçirilir. Amma Bakı mərkəzdə, yəni Bakı Klinika Bioloji Təbabət Klinikasında sentyabr ayı boyunca aksiyamız davam edəcək məktəbə qədər və məktəb yaş uşaqları arasında. Yəni ödənişsiz aksiyadır, həm burada valideynlərin mariflənməsi və həm də uşaqların müayinəsi həyata keçiriləcək. Doktor, bu neçə yaş arasıdır? Bunu zəhmət olmasa vurğulayaq. Yəni, 0 yaşdan 18 yaşa qədər uşaqlarını, övladlarını gətirib bir müayinədən keçirə bilərlər. Bəli. Əslində, ən çox gözəl içində bir yanaşmadır bu. Bu uşaqda hər hansı bir deformasiya varsa, istənilən əzələsi
Ümumiyyətlə belə zəif uşaqlar risk faktorudur. Demək burada əzələ karkası çox önəmlidir. Bəli. Yəni o karkasda bir boşalma, bir zəifləmə varsa, bu mütləq skeletə öz problemini yönəldəcək. Bəzən bax bu korsetlərlə də, o bel korsetləri ilə də olan biraz fikirlərimiz yəni təzadlı olur. Birinci, ikinci dərəcə skalyozlarda bel korsetlərinə ehtiyac yoxdur. Hı -hı. Yəni biz maksimum bir fizioterapevt rehabilitasiya olaraq çalışırıq ki, uşağın özünün təbii korsetin, bel korsetini yəni yaradaq ki, onurğanı düzgün saxlaya bilsin. Hı -hı. Amma artıq ağır dərəcələrdə, üçüncü dərəcənin sonları, dördüncü dərəcələrdə məcburən korsetlərdən istifadə edirik. Yəni, qısa müddətli bu da həkim nəzarətində olmalıdır. Hı -hı. Hansı saatlarda taxılmalıdır, necə istifadə olunmalıdır, mütləq bunlara nəzarət olunmalıdır. Və uşağın yanaşı xəstəliklərinə bəzən əksər vaxt fikir vermişik, bu cür uşaqların mütləq həzm sistemində problemləri olur. Yəni, həzm sistemində problemi olan uşaqlar da risk faktoru sayılır. Hı -hı. Yəni, ona görə də bunların həzm sisteminə, yanaşı xəstəliklərinə diqqət edilməlidir. Yəni, Leyla xan başdan dedi, bu bir komanda işidir. Hı -hı. Yəni, fizioterapevtin işi bir komanda işidir. Yəni, ümumiyyətlə, burada sizdə pediatrlarınız da çox möhtəşəmdir. Həm allergik sahədə çox ehtiyatlı və peşəkardılar. Burada mütləq pediatrlarla, nevroloqlarla, ortopedlərlə, yəni, müəyyən sahə qrupları ilə birlikdə işlənməlidir. Hı -hı. Burada Leyla xanım bax, özü izah eləyə bilər. Bu qəfəs terapiya deyən bir metoddur. Burada adətən uşaqları... İstəsiz yaxınlaşın yaxına, istəsiz yaxına durun. Bəli, xüsusi lastiklərlə bağlayırıq. Çünki bu uşaqlarda hərəkət koordinasiyası düzgün olmur. Yəni düzgün ayaq üstə qala bilmirlər. Gərgin vəziyyətdə olurlar. Lastiklərlə bağlayırıq. Bunu etmənizdə məqsədiniz nədir? Bu uşaqlarda öz güvən yaradırıq, aha, özünə güvən yaradırıq. Yəni, biz səni tutmadan özünü dərdə bilərsən. Özün ayaq üstə qala bilərsən, aha, bəli. Bir də onu vurgulamaq istəyirəm ki, bəzən valideyn gəlir, uşağı gətirir, uşaqda baş kontrolu yoxdur, boynunu saxlaya bilmir, hı -hı. otura bilmir, hı -hı. və deyir ki, doktor, biz uşağın əlindən tutub evdə yeridirik. Yəni, bu düzgün bir şey deyil. Biz normal fizioloji, sağlam uşaqlarda olan ardıcıllıqla gedirik. Aha. Bu qəfəs terapiyada birinci müalicəni baş kontrolu ilə başlayırıq, aha, boyun rehabilitasiyasından ki, aha, artıq boyun güclənməsi olanda uşaq bu başını saxlaya biləcək. Daha sonra keçirik oturma, aha, daha sonra bu lastiklərlə, xüsusi lastiklərlə bağlanır uşaqlarda iməkləmə pozisyonu. İməkləyəndən sonra daha sonraki yürümə. Sonraki bəli seanslarımızda artıq yürümə. Yürümə. Deməli, belə deyək valideynlərimizə, tutalım, bir 3-4 yaşında övladınızı gətirmişsinizsə, bəli, siz gözləməyin ki, onun gəzmə yaşıdır deyə gəzməyə başlayacaq. Bu deyil. Bəli. Əslində, körpəlikdən o etaplar necə olmalıydısa, bu etapları keçəcəyik. Mütləq baxılır, başını saxlaya bilirmi, oturur mu? Yəni, onlar önəmlidir ki, o mərhələləri keçsin. Aha. Yoxsa tutaq ki, baş saxlaya bilmir, otura bilmir, iməklənir, biz onu necə gəzdirməyə çalışaq? Heç bir nəticə olmayacaq, əksinə, əlavə fəsadlar verəcək. Bu çanaq oynağının problemi, onurğa problemləri, yəni əlavə fəsadlarla rastlaşacaq. Deməli, əslində burada orqanizm vəhdət olaraq nəzərdə tutulur və sanki orqanizmə də bir şans veririk. Yavaş-yavaş özünü bərpa elə və biz dəstək oluruq. Buyurun. Bu balamız yəni bizə hardasa 3 seansdır gəlir, 3-cü kursdur gəlir, müraciət edib. Artıq onu yürüdürük qəfəsdə və onun mən 1-2 seans əlindən tutub yürüdəndən sonra artıq o reflektor olaraq addımlarını atıb önə doğru gələ bilir. Əslində belə olurmuş, belə gəzilirmiş. Bəli, bəli. Sanki beynə bir impuls ötürsən, bir təzim ona bir proqram yazırsan. Yəni, bu uşaqlarda məsələ budur. Özləri bunu eləyə bilmədiyi üçün artıq biz bunu beynə anladırıq. Təlqin eləyirik ki, sən əslində bu cür gəzməlisən, bu cür oturmalısan. Ona görə də yenə də deyirəm, valideynə diqqətli olmalıdırlar. Uşaqların psixomotor inkişafına diqqət etməlidirlər. Yəni, uşaqlarda artıq 3-5 ayından bunu valideyn əgər diqqətli olsa hiss edə bilər onun baş kontrolunda, doktor, oturmasını. Doktor, düzdür, bayaq həkimimiz də dedi, deyirsiniz ki, bugün artıq bilgili valideynlər var. Bunu həqiqətən çox sevinirik ki, valideyn özü bunu aşkar eləsin, gətirsin. Amma mənə də, məsələn, müraciət edən insanlar arasında görürəm, bəzən o qədər əsəb keçirdirəm ki, onların bu cür yanaşmasına. Deyir ki, 4-5 yaşı var,
uşaq niyəsə danışmır. 4-5 yaşı var uşağın. Uşaq danışmır nədir? Yəni siz indiyə qədər anlamadınız mı bu kəlmələri, hecaları, hərfləri deməlidir? Artıq uşaq cümlə qurmalıdır. Yəni 4-5 yaşında danışır, hələ fikirləşir. Danışmır, hələ düşünür. 3 yaşında nitq tam formalaşmalıdır. 3 yaşında, bəli. Valideynlər həqiqətən çox həssas olmalıdır. Yəni, adicə həyətimizdə əkdiyimiz ağac belə, qolunu, budağını belə deyə, budamadan, ona bir şəkil vermədən onu böyütmürük. Uşaqdan danışırıq biz. Yəni, sizin dediyiniz kimi o ananın mərhələləri izləməsi, uşağım qığıldayır mı, mənə reaksiya verir mi, başını tutur mu, mənə əl qol atır mı, gəlir mi mənə? Əgər bu cür uşaqlarda nə qədər görməsi, eşitməsi yaxşıdırsa, əqli problemini normaldırsa, yəni onda effekt almaq daha tezdir. Ona görə bayaq polarizasiyadan danışdıq. Burada önəmlidir. Yəni, onların həm fiziki qüsurlarını aradan qaldırmaq, həm əqli qüsurunu aradan qaldırmaq. Çünki o uşağın sosiallaşması üçün, özünü apara bilməsi üçün. Apara bilməsi üçün mütləq yəni, onun beyin hissəsini də əlbəttə nəzərdə tutulmalıdır. Doğrudan da polarizasiya aparatı ilə bu nəticəni əldə etmək olur. Nə gözəl. Yəni, bunu hətta nəinki xəstə uşaqlarda, eyni zamanda uşağın heç bir problemi yoxdur. Amma məktəb yaş uşaqdır, diqqəti yayınıqdır. Anası deyir ki, bunun diqqətin bir yerə yığmaq olmur. Daimi müəlliməsi şikayətlənir, ya oxuduğu yadında qalmır. Hətta bu cür problemi olan uşaqlara da həmin aparatı göstərişdir və olduqca yaxşı nəticələr verir və daha tez nəticə verir. Xəstə uşaqlardan əlbəttə daha tez nəticələr verir. Birinci, ikinci seansdan sonra artıq müsbət dinamika hiss olunur. Doktor, nədir, bu cihazla bağlı hansı problemləri, yəni bunu bir əhatəli şəkildə deyiniz zəhmət olmasa, göstərişlər kimlər gətirə bilər övladını? Autizm dediyi, serebral iflic dediyi, diqqət zəifliyi, Down sindromu, diqqət yayınıqlığı, bəli, sonra əzələ zəifliyi. Hətta bunlarda, məsəl üçün, böyük yaşda, biz uşaq yaşdan danışdıq, böyüklərdə işemik insult, hemorragik insult dediyimiz xəstələrdə bilirik, vurma mərkəzindən asılı olaraq onların danışması pisləşir. Həmin şəxslərdə də, yəni böyük yaşlarda da həmin nitq mərkəzinə bağlamağına, anlama mərkəzinə bağlamağına onlarda da yaxşı nəticələr əldə etmək olur. Yəni ona görə də bu problemlərlə olan xəstəlikləri, bəzi əks göstərişləri vardır ki, o da əlbəttə nevroloqun konsultasiyası ilə, məsləhəti ilə onlar yay edilmir ya müəyyən bir müalicədən sonra. Yəni, bunlar həyata keçirilir. Aynen. Doktor, bir də bayaq o əqli problemlərlə, fiziki problemləri yanaşı vurğuladınız. Müraciət edən insanlar arasında, məsələn, o pasiyentləriniz arasında çox maraqlıdır. Əqli problemlər daim yanaşım olur, yoxsa bəzən əqli yerindədir də hərəkətlərində, motorikasında bir problem var, çox maraqlıdır. Serebral iflicdən gedir söhbət. Yəni, hər iki halda olur ki, müraciət edirlər. Ancaq, məsələn, əqli normaldır. Əqli normaldırsa, əgər uşağın, onda biz fiziki nəticəni daha tez ala bilirik. Çünki ağlı kəsir deyə. Çünki uşaq anlayır, başa düşür, tez nəticə alırıq. Əqlində müəyyən problemlər olanda artıq onu biz komanda şəklində, həm logoped, həm psixoloq, həm nevroloq, bir komanda, bir ekip şəklində çalışırıq və ondan sonra da nəticəmiz inşallah ki, yaxşı olur. Yəni, rastlaşdığımıza görə zədələnmə dərəcələri daha çox olur. Buna görə əqli və fiziki bir yerdə olur. Yəni, daha çox rastlanan budur. Amma bəzən də olur ki, tam normal doğrudan da əqli cəhətdən, amma fiziki cəhətdən geri qalır. Yəni, belə də olur. Yəni, bunun nəticəsində də əgər doğrudan da belədirsə, burada biotənzimləyici müalicə üsullarının rolu olduqca böyükdür. Yəni, burada dediyimiz kimi, həm onun fiziki qüsurunu, həm əqli qüsurunu bu tərəfdən götürürüksə, eyni zamanda biotənzimləyici müalicə üsulları ilə həmin beynin funksiyasıdır, beyin-qan dövranının yaxşılaşmasıdır, əzələ tonusunun aşağı salınması və yaxud da tonuslanmasıdır. Bunu da yanaşı olaraq biotənzimləyici müalicə üsulları ilə birlikdə etdikdə, yəni effekt daha yaxşı olur. Mən hər zaman bunu demişəm, yəni bu bizim əlimizdə böyük bir silahımızdır. Fizioterapiya, rehabilitasiya hər bir yerdə həyata keçirilə bilər. Sadəcə olaraq bizim üstünlüyü, belə deyim, ondan ibarətdir ki, bizim biotənzimləyici müalicə metodları ilə birgə tətbiqimiz effektimizi 1-10 qat artırır və onu tezləşdirir, aldığımız nəticəni tezləşdirir. Və buna görə də, bayaq dediyim kimi də, mütləq yanaşı xəstəliklər də nəzərə alınır. Belə uşaqlarda, tutaq ki, onurğa problemi olan uşaqlarda, həmişə kalsi, vitamin D defisiti olur. Amma bəzən də olur ki, valideynlər dəfələrlə verir, kalsi normalda
normal olur, yəni bu qan analizində normal göstərir. Amma yenə də bu yalnız qanda göstərilən prosesdir. Bəzən olur, düzdür, biz uşaqlarda daha çox istifadə etmirik sümüyü ölçən cihaz densitometriyə. Amma bəzi autoimmun xəstəliklər olur ki, uşaqlarda da məhz bunu ölçməyə məcbur oluruq. Bizim belə bir Leyla xanımla birgə pasientimiz var idi. 14 yaşında, 14 yaşında uşaq idi, serebral iflic idi. Yəni uşağın doğrudan da şikayətinə uyğun müayinədən sonra gördük ki, uşaqda mən şübhələndim ki, ola bilər. Çox vaxt deyirəm, bu uşağı müayinələrdən, bu müayinədən çox az halda keçirdirik. Amma densitometriyadan bu cür bir aparatdır, rahatlıqla, yəni 10-15 dəqiqə ərzində keçirilən bir prosedurdur. Açıq işıqlı otaqda həyata keçirilir, ağrısız bir prosedurdur. Yəni bu sümüyü sıxlığını ölçür. Bayaq dediyim vitamin D, kalsiyum yalnız qanı göstərir. Bu yetərli deyil. Yəni uşaqda böyük dərəcədə bir osteoporozun olduğu aşkarlandı. Amma uşaq dəfələrlə serebral iflic diaqnozu ilə müalicə almış, amma heç bir effekt yox idi. Yəni inanın ki, onun və yanaşı olaraq endokrinoloji problemi var idi. Yəni burdan da doğrudan o komanda işi ortaya çıxdı. Uşağın osteoporozun müalicə etdik, Leyla xanım məsləhəti ilə endokrinoloqa yönəldi. Yəni, o işlədikdə, sorğu sualda müəyyən oldu ki, böyük bir endokrinoloji problemləri də var. Yəni, onlar aradan götürüldü, artıq bir kursa uşaqda xeyli irəliləyir, ayağa qalxmasında, özün saxlamasında. Yəni, sümüyü gücü olmayan insan ayaqsa necə dayansın? Qabiliyyətini aradan qaldırdıq. Yəni, bu problemləri çözərək... Uşaq tam əqli sağlam idi. Normal uşaq idi. Yəni, bir balaca, bəlkə yaşlarından... Neçə yaşında dediniz, doktor? 14 yaşında. 14 yaşında gəncdə, yeni yetmədə osteoporoz problemi. Bəli, əl il arabasında gəlmişdi, müraciət eləmişdi. Çünki artıq gezə bilmirdi. Amma şükürlər olsun. Sümüylər bu qədər özünü itirib. Bəli, nəzərə alınmalıdır. Yəni, serebral ifliz var, amma yanaşı nədir buna imkan verməyən, nədir bunu? Çünki valideyn deyir, aparmışıq, müalicələr olunub da, amma uşaqda heç bir irəliləyiş yoxdur. Yəni, buna görə də düzgün tərəfin müalicə etdikdə burada yenə biotənzimləyici müalicə üsulları və eyni zamanda fizioterapiya, rehabilitasiya ilə birlikdə yaxşı nəticələr. Bir də tamaşaçımız o yanlış anlama ilə bağlı bir daha onu vurgulayaq. Biz bioloji təbabət deyəndə, biotənzimləyici terapiya, müalicə deyəndə insanlar elə anlamasın ki, burada bitki təkibli nələrsə olunur. Əslində, bitkilər olunur nəyisə. Əslində, belə deyil. Sadəcə, dərmanların tərkibinə görədir bu ifadələri dilə gətirməyimiz. Orada yeri gələrsə, yəni, məlhəmlərdən də istifadə olunur. Yəni, sizin apteklərdə gördüyünüz normal dərmanlar kimi. Tərkibi fərqlidir. Nə kimyəvidir, nə hormonaldır. Tam təbii tərkiblidir. Biz pasiyentlərimizə də deyirik. Yəni, bu insanları çox yanlış yönləndiririk, biz bioloji təbabət deyirik. Biraz uzun müddət çəkə bilər müalicəniz, amma nəzərə alın ki, heç bir tərəfinizə ziyan verməyəcək. Nə mədə bağırsaq sisteminə, nə qaraciyyər sisteminə toksiki təsir göstərməyəcək. Əksinə nə inir? Bəzən inanın ki, heç onun xəstə olmayan tərəfinə toxunmadan, biotənzimləyici müalicə üsulları ilə ona yanaşdıqda o digər yanaşı xəstəlikləri də, yəni orqanizm özünü bərpa edir. Yəni özünü regenerasiya qabiliyyəti yaxşılaşır. Mən həmişə deyirəm, hər bir yaşda özünü regenerasiya qabiliyyəti vardır. Rehabilitasiya şöbəsi, bəlim. Rehabilitasiya şöbəmiz fəaliyyət göstərir. Burada skaliozu, kifozu, onurqa problemləri, lardozu olan uşaqların rehabilitasiyasını həyata keçiririk mütəxəssislər tərəfindən. Geri gəlmişkən, hal-hazırda ekranda gördüyünüz o hərəkətlər onurqasında problem olan insanlar üçün əvəz olunmaz hərəkətlərdir. Buna həkimlərimiz hər zaman məsləhət bilir. O, rehabilitoloq tərəfindən həyata keçirilir. Yəni, mən hər zaman deyirəm, burada biz sağlam insanlarla işləmirik. Yəni, bu trenajor deyil. Yəni, bu sırf mütəxəssis tərəfindən. Yəni, biz müayinə edirik, program veririk. Sayına nəzarət olunur, zamanına nəzarət olunur. Mütləq nəzarət olunaraq və onun dinamikasını izləyərək. Hər uşağın probleminə uyğun individual yanaşırıq, yəni ki, əyriliyinə görə onurğanın. Orada zəhmət olmasa onu ala biləriksə, bir dənə belə bir şey. Nəyi göstərəcək? Yəni, burada belə bir maraqlı şəkil var. Bunu gələndə özümlə gətirdim. Bu, mənim stolumun üstündədir. Yəni, burada onurğanın birbaşa daxili orqanlarla əlaqəsidir. Bunu indi götürə bilirsə, aha, belə. Görürsünüz, verilibdir boyun bölgəsi, döş bölgəsi, bel oma.
Yəni, hər hansı bir patologiya olduqda hansı orqanların işini pozur? Hı-hı. Yəni, bilirik ki, orqanlardan... Aha, onurğanın hansı nahiyəsində problem olarsa, bu tərəfə zəhmət olmasa, bu kameraya, bu kameraya, hə, yəni tutaq ki, boyun bölgəsində və yaxud da ən çox uşaqlarda döş nahiyəsində olduğuna görə o şikayətlərindən gəlir. Yəni döş nahiyəsindən çıxan sinirlər ürəyi və ağciyərləri innervasiya edir, qidalandırır. Yəni buradakı hər hansı bir patologiya, onurğanın bayaq dediyimiz rotasiya vəziyyəti ən çox, rotasiyası, patologiyası zamanı həmin ürək və ağciyər problemləri verir. Uşaqlarda tənginəfəslik, ürək sıxılma, darıxma. Əgər bel nahiyəsində... Halbuki problem onurğadadır. Onurğadandır, bəli. Bəzən olur ki, onu kardiyologa, nevroloqa, heç bir yəni, müayinə nəticəsi sonuc olaraq heç nə əldə eləyə bilmirlər. Aynen. Amma bir onurğası müalicə etməklə buradakı patologiyaları aradan götürmək olur. O cümlədən də beloma nahiyəsində həm həzm sisteminə təsir göstərir, mədə-bağırsaq sisteminə təsir göstərir və oma nahiyəsində olan patologiya kiçik çanaq orqanlarının funksiyasını pozur. Yəni burada istər ginekoloji, istər sidi kisəsi problemləri, yəni bu kimi problemləri nəzərə almalıyıq. Doğrudan da əgər onurğada olan hər hansı bir patologiya varsa, birbaşa daxili orqanlara, yəni onurğa əyilməsi təkcə qamət pozunluğu demək deyildir. Eyni zamanda daxili orqanların işinin pozan bir yəni xəstəlikdir. Buna görə də yəni bu xəstəliyin bu şəkli bunu həmişə stonsdə qoyuram və bu gün də gətirməkdə məqsədim oldu ki, yəni bu xəstəliyin təkcə görkəmi yəni, pozmur. Yəni onurğamıza biganə qalmaqla, nələrə biganə qalır onu yəni, görsünlər. Təkcə görkəmimizi düşünməyək. Olur mu doktor zəhmət olmasa götürüm? Görkəmimizi düşünməyək. Eyni zamanda daxili orqanlarımızın işini düşünək ki, bu təkcə yəni görkəm problemi deyil. Çox ona görə əslində. Bu loqosu həmişə deyirəm, özüm də çox xoşlayıram. Doğrudan da sağlam onurğa, sağlam orqanizm deməkdir. Yəni bu söz oradan qaynaqlanır. Onurğa bəzən yalnız nəyə narahat olurlar, istər valideynlər, daha çox qızlarda rastlandığına görə qız uşağıdır, görkəmi belədir. Mən həmişə valideynlərə deyirəm, qız uşağıdır, görkəmindən çox onun sağlamlığı digər problemlərlə. Bəli, yəni. Bugünün qız uşağısı gələcəyin anasıdır, gələcəyin onun hamiləlik daşıması var. Bəli. Uşaq dünyaya gətirməsidir. Yəni siz bunları daha çox düşünüb narahat olmalısınız. Həm də skaliozlu qız uşaqlarının bu yanaşmasında da valideynlər çox ehtiyatlı olsun, analar ehtiyatlı olsun, zamanında o müalicələri ardıcıl alsınlar ki, onurğa oturuşsun, əzələlər, əzələ karkası özünü tutsun. Çünki hamiləlikdə onların çox ciddi ağrıları onurğa meydana çıxır. Onurğa problemlərində çanaq problemləri demək olar ki, birlikdə rast gəlinir. Bəli. Yəni bilirik, kiçik çanaq orqanları da, yəni həmin çanaqda buna niyə kiçik çanaq orqanları deyilir? Çünki çanaqda yerləşir. Bu çanağın rotasiyası problemi özü böyük problemdir. Bəli, bəzən hətta sonsuzluğun belə gətirib çıxarda bilir. Yəni bu çanağın özünün rotasiyası əyilməsi, yəni sonsuzluğa gətirib çıxardan bir amildir. Ona görə də bunlar diqqətli olmalıdırlar ki, yəni vaxtında üstünə düşüb vaxtında aradan götürülsün. Aydındır. İstənilən halda valideynlər yaş mərhələlərini izləmələri. Əslində uşaqlar adətən bu şikayətləri müxtəlif formada dilə gətirirlər. Məsələn, bax siz dediniz ki, bəzən ürək ağrısından şikayət eləyir, tənginəfəsəm deyə şikayət eləyir. Artıq valideynlər burada bir siqnal olaraq bunu almalıdır ki, uşaq şikayət eləyir. Düzdür, bəzən o hər hansı ailədə psixoloji durumda bir gərginlik varsa, uşaqlar bunu diqqət çəkmək üçün də eləyirlər və təəssüflər olsun ki, valideynlər çox vaxt bunu onun üzərinə atırlar ki, amma diqqət çəkmək üçün. Yəni, qoy əgər şikayəti varsa bir müayinəyə apar övladınızı. Qoy təki deyilsin ki, doktor heç nəyə yoxdur, yəni başqa bir yəni, səbəb var. Yəni bu hardan qaynaqlandığı ortaya çıxsın. İstənilən halda, yəni diqqət çəkmək üçün eləyirsə belə övladınız, deməli ki, burada da psixoloqa ehtiyacınız var. Yəni istənilən halda bir həkimə ehtiyacınız, mütəxəssisə ehtiyacınız var və geri gəlmişkən o biz psixoloq ki deyirik, bu mövzularda da övladlarınızı çəkindirməyin, psixoloqlardan ehtiyac olarsa zamanla aparın, çünki çox vacibdir. Bugün yeniyetmələrdə və gənclərdə, hətta uşaqlarda belə nə dərəcədə aqressiyanın olduğunu görürük. Aqressiya varsa, deməli, qaynaqlandığı bir ocaq var və mütəxəssisə ehtiyacı var. Valideynlər həssas olsunlar. Doktor, valideynlər narahat edən mən bir xəstəlikdən də danışmaq istəyirəm. Tortikolis. Bu, boyun əyriliyi deməkdir. Bu, adətən doğuş travmalar zamanı
yaranan bir problemdir. Valideyn baxır ki, uşaq boynunu əyri saxlayır müəyyən bir aydan sonra, 3 ayından, 5 ayından sonra baş kontrolu var, ancaq boyun bir istiqamətdədir. Başını əyir uşaq. Yəni o zaman tez bir zamanda həkimə müraciət etmək lazımdır. Çünki bu xəstəliyin sonraki fəsadları artıq üzdə asimetriya yaranır. Artıq yəni gec boyun kontrakturası yaranır. Yəni boyunda rotasiya yoxdur. Rotasiyasında məhdudiyyət olur. Yəni boyun vəziyyətdə qalır. Bəli, boyun dönməsi olmur. Yəni bunun sonu əməliyyat deməkdir. Əgər erkən müdaxilə olunmazsa. Yəni ki valideynlər biraz bu problemdən məlumatsızdılar. Yəni belə uşaqlar hansı tərəfə qoysan daimi bir tərəfə çönürlər. İstər arxa üstə qoy, istər tərs üzünə qoy. Onlar mütləq çünki digər tərəfdə əzələ qısalır. Ona görə də onlara rahat deyil dönməsinə. İlkin öncə evdə analar ora nəsə bir maniyə qoyurlar, nəsə bir şey bəzən alınır. Yəni azdırsa onun qarşısını almaq olur. Bəzən diqqəti çəkmir, daha çox bu vəziyyətə gətirib çıxardır ki, yəni mütləq həkimə müraciət etməlidir. Doktor, təşəkkür edirəm hər ikinizə. Çox sağ olun gəldiyiniz üçün. Burada rəhbərliyinizə də çox təşəkkürlər. Həqiqətən bu mövzularda çox həssas bir klinikadır. Hətta araşdırmalarla belə məşğullar və daim də gözəl mütəxəssisləri cəlb etməkdə davam edirlər. Peşə uğurlar arz edirik. Özünüzə yaxşı baxın. Çox sağ olun doktor. Təşəkkür.